Prezident İlham Əliyevin sahibkarlığın inkişafı üçün təsdiqlədiyi dövlət proqramına uyğun olaraq, ölkəmizin hər yerində olduğu kimi Sumqayıt şəhərində də bu sahə üzrə hər cür şərait yaradılıb. Artıq şəhər arasında fəaliyyət göstərən sahibkarlıq subyektləri dövlətimiz tərəfindən çox yüksək səviyyədə qayğı ilə əhatələnib. Buna misal olaraq, 2010-cu ildən fəaliyyətə başlamış Sumqayıt çörək evini göstərmək olar. Mən çox qürur hissi ilə bu gün danışa bilərəm ki, Azərbaycanda sahibkarlığın inkişafı üçün çox böyük diqqət var. Azərbaycan Respublikasının Prezidentinin bu son dönemde sahibkarlara verdiği büyük kıymet, bizi bu müəyyən yoxlamalardan azad etmesi, qayğı, Sumqayıt Şəhəri İcra Hakimiyyəti tərəfindən bizə göstərilən qayğı, istəyirək ki, bunlara baxanda biz də öz işimizi yarıda, öz işimiz çox keyfiyyətli olsun ki, biz də bu xidmətimizlə cəmiyyətin yanında yaxşı iş görürük. Müəssisə rəhbəri Ruslan Namazov bildirdi ki, adı çəkilən çörək evində 12 nəfər işçi qüvvəsi çalışır. Müəssisə bütün sanitar, gigiyenik, texniki qaydalara riayət etməklə, Türkiyə və Rusiya istehsalı olan avadanlıqların köməkliyi ilə ay ərzində təxminən 20-25 min ədəd çörək istehsal edir. Sumqayıt çörək evi olaraq 2010-cu ildən fəaliyyətdəyik. Fəaliyyətdə olduğumuz müddətdə çalışıraq ki, vaxtı-vaxtında keyfiyyətli formada çörək istehsal edək, vaxtı-vaxtında malzemələrə çatdıraq ki, əhalimiz də keyfiyyətli çörəklə həmişə təmin olunsun və heç bir narazılıq olmasın. Bugün bizim amalımız budur. Məlumat üçün deyək ki, Sumqayıt çörək evi işini günün tələbləri səviyyəsində qurmaqla əhaliyə yüksək keyfiyyətli çörəklə təmin edir. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.